Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomuzda seramik xəmir hazırlayacağım. Yani seramik gil. Ve xəmirimizi hazırlayandan sonra nümunə için mən sırğa hazırladım. Başka dekor eşyalar da hazırlayabilirsiniz. Bu videomuzda mən seramik gili pişirmədən hazırladım. İnşallah növbəti videolarımızda başka formasını paylaşmağa çalışacağım. Bu dəfəki pişirmədən hazırlamaq üçün bizə kağız kleyi, nişasta və duru yağ lazım olacaq. Bebek yağı deyilir. Yəni uşaqlar üçün istifadə olunan yağdan da vura bilərsiniz və yaxud da adi duru yağdan da bitki yağlarından istifadə edə bilərsiniz. Yağı ona görə xəmirə vururuq ki, yoğurduqda ələ yapışmasın. Ölçünü mən yemək qaşığı götürdüm, amma istəsəniz stəkanla da ölçə bilərsiniz, əgər çox böyük əşya hazırlayacaqsınızsa. Yəni nisbəti birə bir götürülür. Bir stəkan kley olacaqsa, bir stəkan nişasta. Mən xəmiri az götürdüyüm üçün yemək qaşığı, 3 yemək qaşığı kley, 3 yemək qaşığı nişastadan istifadə edib xəmiri yoğuracağım. Və bir yemək qaşığı duru yağ kifayət eləyir. Onun yəni ölçüsü o qədər vacib deyil. Əgər xəmiri çox götürsəz, duru yağı da biraz 1-2 və yaxud 3 yemək qaşığı tökün ki, kleyə bəs eləsin, yəni ələ yapışmasın və yaxud da yoğurduğunuz masaya, stola yapışmasın xəmir. İlk yoğurmağa başlayanda çalışın, əlvizi vurmayın ki, çünki kley hələ nişastaya tam qarışmayıb, əlvizi birbaşa təmas eləməsin, yapışır, yoğurmaq çətinləşir. Ona görə biraz toparlayaq, belə deyək. Stekanın içində biraz toparladım. Daha sonra əllə yoğuracağım. Onu da deyim ki, xəmirin də içində duru yağ vurmuşuq. Eyni zamanda hər dəfə yoğuranda gördünüz ki, yapışır. Biraz ələ duru yağ vurun. Yenidən yoğurmağa davam eləyin. Yəni, duru yağın çox az olmağından narahat olmayın. Sadəcə ələ yapışmaması üçün yetəri qədər əllərinizi nəmləndirə bilərsiniz. Dediyim kimi inşallah növbəti videolarımda çalışacağım ki, bişirmə üsulunu da paylaşım. Düzünü desəm, mənə bu üsul daha asan gəldi. Yəni bişirmədən, heç bir qabları bulamadan belə seramik gil hazırladım. Çox da gözəl alındı. Həm xəmirin yumuşaqlığı, daha sonra dekor hazırlamışam və növbəti videolarımızda başqa balaca heyvanlar hazırlamışam. İnşallah onları da paylaşacağım. Amma biraz da araşdırıb bişirmə üsulu üçün lazım olan ərzaqları dəqiqləşdirəndən sonra bişirmə üsulu seramik gil hazırlayacağım. Xəmirin tam hazır olduğunu bilmək istəyirsinizsə, yoğurduqdan sonra bu formada çəkib orta hissəsinin qırılmasına baxın. Yəni, biraz tam xəmir kimi uzantı formasında qırılmır. Küt şəkildə ortadan tam iki hissəyə bölünür. Kuryonkanın üzərini də təmizləmək çox asandır. Yəni, yapışıb qalmır. Bu formada təmizləyə bilərsiniz. Mən artıq xəmiri yekunlaşdırıram. Gördüyünüz kimi, əlimdə qalan kiçik parçaları da xəmirə qatdım. Bütün, belə deyək də, normal çörək xəmiri yoğurduqda necə ki, xəmir tam hazırdırsa, ələ yapışmırsa, bu da elə olmalıdır. Gördüyünüz kimi, əllərim öncəkindən daha təmizdir. Sadəcə, biraz uzun müddət yoğurmağa davam eləyin və arada əlinizə duru yağ vurun. Videomuzun sonunda bu gil xəmiri necə saxlamaq lazımdır, onu da göstərəcəm. Amma hələ ki, xəmiri biraz gözlədəcəm ki, tam özünə gəlsin. 5 dəqiqə gözləyib, daha sonra dekoru hazırlamağa başlaya bilərsiniz. Amma ən sonda uzun müddətli saxlamanı göstərəcəm sizə. 5-10 dəqiqə gözləyin ki, xəmir özünü tutsun və başlayırıq dekor işlərinə. Mən nümunə üçün bu dəfə sırğa hazırlayacağım. Biraz səliqəsizlik olsa, üzrü hesab edin, gillə bağlı ilk işimdir. Həm gil xəmirini ilk dəfə hazırladım, eyni zamanda gillə əlaqəli ilk dekordur. Çalışdım ki, evdə əlimdə olan vəsaitlərlə xəmiri yoğurum və yaxud da açım. Yəni, yeni bir əşya almadım. Adi qələmlə və yaxud da hər hansı bir bərk plastik rulondan istifadə edib xəmiri yayın. Amma çox basmayın ki, üzərinə iz düşür. Biraz yaydıqda çox asan açılır. Biraz malçıpan xəmirə də bənziyir, belə deyim. Kəsmək üçün əlinizdə olan istənilən plastik qabdan qəlib kimi istifadə edə bilərsiniz. Ələ götürdükdə birbaşa götürməyin, çünki yumşaq olduğu üçün forması itə bilər.
bacardığınız qədər ehtiyatla götürün və yaxud da elə birbaşa mən klyonkanın üstə kəsdim. Çalışın elə kardon bir əşyanın üzərində kəsib quruyana qədər gözləyin. Mən məcburam tərpədib kardon üzərinə qoyum, quruyana qədər gözləyim. Tam qurumadan öncə iynə ilə sırğa yerini keçirtmək üçün dəlik açacağım. Daha sonra qurumağa qoyacağım. Adi iynə ilə dəlik açırıq ki, bu formada qurusun. Qurumaq üçün bir gündən az müddətə də quruyur. Mən hər ehtimala qarşı bir gün gözlədim ki, tam qurusun. İynənin digər üzdən keçdiyindən əmin olun. Quruyandan sonra qəlbi çıxardığında kənar hissələrdə belə artıq yerlər var. Onları xəmir yaşıkən əldə əməyin. Quruduqdan sonra bu formada pilkalayıb götürə bilərsiniz. İndi isə sırğalarımızı boyamağa başlayacağım. Mən adi dırnaq boyasından istifadə elədim. İstədiyiniz formada rəngləyib hazırlaya bilərsiniz. Və belə sırğalıqlar lazım olacaq. Zövqünüzə uyğun formada sırğaları bəzəyə bilərsiniz. Mən zalent yapışdıracağım. Bir hissəsini fərqli formada rəngləmək istəyirəm. İnternetdə də müxtəlif modellər var. Yəni gil sırğa və yaxud da seramik xəmirlə necə sırğa boyamaq olar axtarsanız, müxtəlif modellər qarşınıza çıxacaq. Bir az qurusa zalenti çıxardın, daha sonra qurumağın gözləyin. Yəni tam qurumağın gözləməyin, çünki ola bilsin boya qırıla bilir. Gördüyünüz kimi hələ də tam qurumayıb. Kənar hissəyə belə çıxıbsa, onu biraz nəm salfetlə sildim. Onsuz da mən üstündən boya çəkəcəm, yəni dırnaq boyası çəkəcəm. Sadəcə biraz sildirəm ki, boyanın altından tünd rəng olduğu üçün bildirə bilər. Digər dırnaq boyam qızılı rəngdədir. Ona görə ola bilsin ki, altından kölgə kimi görünsün. Üst hissə tam quruyandan sonra altlığı da bu formada boyayıb qurumağın gözləyirəm. Növbəti videolarımızda mən gil xəmirini dırnaq boyası deyil, akrilik boyana rəngləyəcəm. Onu da çəkib sizə göstərəcəm ki, akrilik boyana necə boyuyuruq. Boyanı vurandan sonra dırnaq boyası tam qurumamış iynəni keçirdim. Çünki quruyandan sonra həmin dəlik hissəni tutur və dəmir halqanı keçirmək çətin olur. Gül hissənin çox da qabarıq görünməsini istəmirəm. Solğun olmasını istəyirəm. Ona görə tam qurumamış nəm salfetlə artıq boyanı götürdüm. Belə kölgə kimi qalmasını istəyirəm. Sırğamız tam hazırdır. Çalışacağım növbəti videolarda başqa model gildən hazırlanan sırğalar paylaşım sizinlə. Bizi izlədiyiniz üçün təşəkkürlər. Son olaraq artıq qalan gil xəmirimi necə saxladığımı göstərmək istəyirəm. Streç klyonkadan əlavə başqa bir klyonkada büktüm və eyni zamanda belə plastik qabda saxlayıram ki, işimi qarantiyə almaq istədim. Sağ olun, növbəti videolarda görüşənə dək.